İspat edin ki bu hasil aya bərabərdir. Gəlin ispat edək. Birinci bax bu kökaltı ifadəyə baxsaq, bu ifadəyə bir x desək, onda biz buradan yaza bilirik, yəni bu ümumi ifadəyə bir x desək, onda biz buradan yaza bilirik ki, a üstə gəlsin. Zaten bu sonsuza qədər belə davam edir. Hələ bunun yerində biz x yaza bilərik. Bərabər nə? X buradan tapırıq. Kvadrata yüksəlsək, x kvadratı çıx a çıx x çıx a bərabərdir 0 tapırıq. Buradan da diskriminant tapsaq, d bərabərdir 1 üstə gəlsin. Nə olacaqdır? 4 olacaqdır. X1 2 bərabərdir 1 plus minus kök altında 1 plus 4a bölünsün 2 olacaqdır. Biz də bilirik ki x 0-dan böyükdür. Cütlərin kökdə mənfi çıxmaz. X 0-dan böyük bərabərdir. Onda biz buradan x-in hansı qiymətini götürəcəyik? 1 üstə gəlinsin, kök altında 1 üstə gəlinsin, 4a bölünsünlə 2. Eyni qayda ilə bax biz bu ifadəyə də bir məsələn bir x desək, onda biz buradan nə tapırıq? Kök altında a çıxılsın. Bu qaydada davam edir zaten. Və ya da bir y desək, fərqi yoxdur, başqa bir dəyişən deyək. Görəcək ki, eyni bir ifadə alırıq. Buna bir x desək, onda buradan a minus x bərabərdir. Nə tapacaq? X. Kvadrata yüksəlsək, onda buradan olacaq x kvadratı. Üstə gəlinsin x, çıxılsın a, bərabərdir 0 tapırıq. Buradan da diskriminantı tapsaq, d bərabərdir 1, üstə gəlinsin 4 a olacaqdır. Düzdür. Onda x1, x2 bərabərdir. X1, x2 bərabərdir. Nəyə? Mənfi 1 plus minus kök altında 1 üstə gəlinsin 4a 4a bölünsünlə 2 yazarıq. Biz burada nə bilirik ki x böyük bərabərdir 0-ə, x böyük bərabər 0-ə. Onda burada hansı qiymət götürəcək? Müsbət qiyməti götürəcək. Onda x bərabərdir nə olacaq? Mənfi 1 üstə gəlinsin kök altında 1 üstə gəlinsin 4a bölünsün 2. Və biz burada götürdüyümüz qiymətləri bir-birinə vursaq, onda buradan alacağıq ki, kök altında 1 üstə gəlinsin 4a, üstə gəlinsin 1, bölünsün 2, vurulsun. Buradan da olacaq kök altında 1 üstə gəlinsin 4a, çıx 1, bölünsünlə 2. Bu da bərabər olacaqdır. 4-də a plus b, a minus b 1 üstə gəlinsin 4a çıxılsın 1. Birlər də islah olundu. 4a bölünsün 4. Bu da bərabərdir nəyə? A-ya.